vaxtınız xeyir olsun. Bugün Fərqli Dad kanalında əlimizdə olan ərzaqlarla ən asan, dadlı piroq hazırlayırıq. Piroqu hazırlamaq üçün miksere ehtiyac yoxdur. 3 ədəd yumurtaya 1 çimdik duz, 1 stəkan yarım şəkər əlavə edib çıxma teli ilə qarışdırırıq. Şirini çox sevənlər şəkəri 2 stəkan götürə bilər. Qarışdırdığımız kütlənin üzərinə stəkanın başından 2 barmaq əski qarğıdalı yağ əlavə edirik. Kütləyə 1 stəkan qatıq əlavə edib qarışdırırıq. 1 ədəd limon qabığın rəndədən keçirmişik. Kütlənin üzərinə 2 stəkan un, 1 paket vanil, 1 paket qabartma tozu əlavə edirik. Unu kütləyə qarışdırırıq. Əgər xəmir sıyıq olarsa, yenidən yarım stəkan un əlavə edə bilərsiniz. Xamaya bənzər qarışıq əldə olunur. 26 cm-lik soba listinə yağ çəkdikdən sonra hazırladığımız kütləni soba listinə əlavə edib, üzərin doşaqla bəzəyirik. Doşaq piroqa xüsusi dad verir. Piroq 180 dərəcədə 15-20 dəqiqəyə hazır olur. Artıq görürsünüz, piroq hazırdır. Görünüşü kimi dadı da çox gözəldir. Yup-yumşaq pambıq kimi piroq alındı. Hazırlayacak olanlara nuş olsun.